Laçın ve Kəlbəcərin yaylaqlarında bundan sonra yak növlü iri buynuzlu heyvanlar da yaşayacak. Qırğızistandan getirilen 100 yak üçün bu əraziler seçilib. Bu da təsadüfü deyil. Yaklar Laçın kimi dağlıq ərazilərdə soyuq iqlim şəraitini yaşamağa uyğunlaşmış heyvanlardır. Hazırda heyvanların yerli şəraitə adaptasiyası prosesi gedir. Açıq ərazilərdə bəsləniləcək yaklar mütəxəssis nəzarətində saxlanılır. Ərazidə onların ovlanmasını qadağan edən xəbərdarlıq edici lövhələr quraşdırılıb. Onların saxlanılması üçün yer seçimində Qırğız mütəxəssislər iştirak etmişlər və Qırğız mütəxəssislərin ekspertlərin iştirakı ilə Azərbaycanın işğaldan azad olunmuş ərazilərində, xüsusilə dağlıq bölgələrdə monitorinqlər aparılmış, yer seçimi aparılmış və Kəlbəcər və Laçın yaylaqlarında yakların saxlanılıb bəslənilməsi üçün yerlər müəyyənləşdirilmişdir və yerlər müəyyənləşdirildikdən sonra artıq 100 baş yakın gətirilməsi təmin edilmişdir. Hazırda yaklar Laçın yaylaqlarındadır. Azərbaycana yak göndərilməsi barədə razılaşma bu ilin aprelində Qırğızistan prezidentinin ölkəmizə rəsmi səfər zamanı əldə edilib. Ölkəmizə də ətli təsərrüfatı yaratmaq üçün damazlıq məqsədi ilə gətirilib. Niyə bu heyvanların seçilməsinə gəlincə, qeyd edək ki, yaklar yem rasyonu olmadan təbii otlaq sahəsində yaşaya bilirlər. Qoxu bilmə qabiliyyəti yaxşı inkişaf etdiyindən qar altında olan bitkiləri tapıb qidalanırlar. Yakların südünün yağlılığı 9%-dir. Ətinin də keyfiyyəti yüksəkdir. Yəqin elə bu üstünlüklərinə görə hazırda Qırğızistanda təxminən 54 min baş yak saxlanılır. Pilot layihənin nəticəsi yaxşı olarsa, ölkəmizdə də yakların sayı artırılacaq. Rövşən Əliyev, ASTV Xəbər.